Özünüzü nə qədər soyuqdan qorusaq da, qalın geyinsək də ya qripə yoluxur, ya da soyuq dəyməyə məruz qalırıq. Xəstəliyin bir sıra əlamətləri 3-7 gün çəkdiyi halda öskürək uzun müddət davam edir. Bizi narahat edən öskürəkdən qurtulmaq üçün təkcə dərman vasitələri köməyə gəlmir. Bəzən onlardan daha effektiv olan təbii yollar da var. Elə buna görə biz sizə heç yerdə eşitmədiyiniz öskürək üçün ən təsirli üsulları təqdim edirik. Bir baş soğanı doğrayıb stəkana töküb üzərinə 1-2 qaşıq şəkər tozu əlavə edirik. 8-10 saat saxladıqdan sonra suyunu süzüb yarım çay qaşığı təbii limon suyu, yarım çay qaşığı bal əlavə edib içilir. Səhər acqarına qəbul etmək daha yaxşı təsir göstərir. Yarım çay qaşığı sarı köy tozunu 50 ml süddə qarışdırın, onu gün ərzində kiçik porsiyalarla qəbul edin. 2 yaşına qədər uşaqlara sarı köy vermək olmaz. 5 yaşına qədər uşaqlara isə ehtiyatla vermək lazımdır. Hamilə və ya süd verən analar hərdən çox az miqdarda sarı köydən istifadə edə bilərlər. Digər verəcəyimiz üsul da çox sadədir. 2 çay qaşığı tut bəhməzinə 1 çimdik qara isot qatıb qarışdırın. Gündə 1 qaşıq bundan yemək öskürəyin sağalmasını tezləşdirir. Heyvanın həm meyvəsi, həm tumu, həm də yarpaqları öskürəyə qarşı təsirlidir. O, boğaz infeksiyalarını aradan qaldırır və sinəni yumşaldır. Qurudulmuş heyva yarpaqlarını və tumunu 10-15 dəqiqə, təzə heyva yarpaqlarını isə 3-5 dəqiqə dəmləyərək gündə 2-3 fincan için. 1 çay qaşığı heyva toxumunu isə 1 fincan qaynar suda 5-10 dəqiqə dəmləyib, gündə 1-2 dəfə yeməkdən 30 dəqiqə qabaq və ya 1-2 saat sonra içmək tövsiyə olunur. Ağ turp və bal qarışığı quru öskürəyi tamamilə təmizləyir. Bunun üçün ağ turpun içini oyub bal tökülür. Bir həftə qaranlıq yerdə saxlayandan sonra gündə 2-3 çay qaşığı qəbul edilir. Kəkli otu çayı asma, bronxit, qrip və yuxarı tənəffüs yolu infeksiyaları üçün təsirli məlhəmdir. Kəkli otu çayı sadəcə öskürərkən deyil, tez-tez sıxılan əzələlərin yumşalmasına da yardımcı olur. Çayı hazırlamaq üçün 2 çay qaşığı kəkli otunu 1 böyük stəkan qaynanmış suya əlavə edin və 6-7 dəqiqə dəmləyib için. 1 çay qaşığı biyan kökü, 1 çay qaşığı dəvə dabanı, 1 çay qaşığı bağa yarpağı, 1 stəkan qaynar suda 30 dəqiqə ərzində dəmlənir, süzülür və gün ərzində qəbul edilir. Bu otlar bəlğəm gətirici və itab əleyhinə təsir göstərir. Öskürəyin sağalmasını tezləşdirir. İki orta yetişmiş bananı püre halına salın. Üzərinə 400 ml qaynar su tökün və 30 dəqiqə ərzində kənara qoyun. Bir xörək qaşığı bal əlavə edib yaxşıca qarışdırın. Gündə 4 dəfə 1 çay qaşığı bu püredən qəbul edin. 3-4 gün və ya uzağı 1 həftəyə öskürəkdən tam xilas olacaqsınız. Bir ədəd almanın qabığını, bir neçə ədəd toxumunu götürüb, bir az cökə yarpağı, 1-2 ədəd mixək, bir ədəd çubuq darçın, bir dilim limonla qarışdırıb qaynadın. Daha sonra bal ilə dadlandırıb içə bilərsiniz. Boğazınızı yumşaltmaq və öskürəyi azaltmaq üçün zəncəfil çayı çox təsirli bir vasitədir. Bir böyük stəkan çay hazırlamaq üçün 3-4 ədəd nazik dilim zəncəfili suya əlavə etdikdən sonra qaynadıb ocaqdan götürün və 10 dəqiqə dəmlənməsini gözləyin. Gündə 3-4 stəkan için. Çayınıza 1 çay qaşığı bal və ya bir neçə damcı limon suyu əlavə etməklə onun təsirini daha da artıra bilərsiniz.